Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugün boranı pulov pişirəcəyəm. Pişirdiyimi sizinlə bölüşmək istəyirəm. 5 stəkan düyü üçün 700 qram boranı götürmüşəm. Boranını əvvəlcədən yumuşam. Baxın, bu şəkildə qabığını soyuruq. Kubik şəklində doğradıq. Bütün boranını bu şəkildə doğruyuruq. Boranını doğradıq. Baxın, bu şəkildə doğradıqdan sonra mən qeyd eləmək istəyirəm ki, düyünü 3 saat öncə mən ıslatmışam ki, daha yumuşaq olsun. Doğradığımız boranları çiğ düyünün üzərinə əlavə edirik. Ehmalca qarışdırırıq ki, bərabər paylaşsın. Düyü və boranı qarışığını qazanımıza əlavə edirik. Boranı pulov cənub mətbəxindəndir, bildiyimiz kimi. Bir neçə növü var pişirmə qaydasının. Bugün mən sizinlə daşma pulov hazırlayacağım. İndi isə başqa bir qazanda 200 ml-lik stəkanla 2 stəkan süd əlavə edirik. Zövqə görə duz, bir qədər sarı kök, boranının şirinliyindən asılı olaraq şəkər tozu əlavə edirik. Bu dəfə mən 2 xörək qaşığı şəkər tozu əlavə etdim. Siz də baxın, əgər boranı çox şirindirsə, bir qaşıq da əlavə edə bilərsiniz. Bu qarışığı odun üzərində qaynamağa qoyuruq. Artıq qaynara düşdü. Qaynara düşən kimi altını söndürürük və qarışığımızı isti-isti qazanımıza əlavə edirik. Su bu şəkildə qazanın üzərinə çıxmalıdır. Daha doğrusu düyünün üzərinə çıxmalıdır və qaynamağa qoyuruq. Boranı pulov bildiyimiz kimi hissə verilmiş balıqla yeyilir. Ən çox qəşən balığından istifadə olunur. Balığın hazırlanması üçün biz balığı başından və quyruq hissəsindən ayırıram. Kimdə varsa, baxın, bu cür kağız paketlərdən istifadə edə bilər. Yoxdursa, kağızın özündən də istifadə edib balığı ona bükə bilərsiniz. Paketin içərisinə balığı qoyun. Bu şəkildə bükdükdən sonra sobada alt üst olmaqla 200 dərəcə temperaturda 20 dəqiqə pişməyə qoyuram. Qaynamağa başladığı andan görürsünüz, artıq taxta qaşıqla baxın, bu şəkildə yuvalar qururuq. Və ora şit yağlardan əlavə edirik. Qazın xodunu bir qədər alırıq. Və qazan qapağını çay dəsmalına büküb dəm almağa buraxırıq. Aşımız demək olar ki, hazırdır. Düyülər dəndəndir. Altını söndürürük. Aşı süfrəyə verəndə ərinmiş kərə yağı da əlavə edirik. Siz də pişirin. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənədək.